Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Ürəyinə damar tıxaması səbəbindən bir neçə stent qoyulan 50 yaşında bir vətəndaşımız 2 gündən sonra müayinə üçün yenidən əməliyyat olunduğu xəstəxanaya aparılıb. Kanalımız moderatoru Azay istinadən xəbər verir ki, həkimlər bildiriblər ki, hər şey qaydasındadır və onun Bakıdan Bərdəyə qayıtmasına icazə verilib. Pilləkənlərlə aşağı düşərkən xəstənin halı qəflətən pisləşib və təkrarən qolundan tutub həkimlərin kabinetinə çatdırıb yerdə uzadıblar. Xəstəni təkrar müayinə edən həkimlər onun artıq dünyasını dəyişdiyini bildiriblər. Beləliklə, Bərdəyə həmin şəxsin ölüm xəbəri verilib və cənazəni təcili yardım maşını ilə rayona aparıblar. Rayonda yas çadırı qurulub və məzar yeri qazılıb. Amma xoşbəxtlikdən bu zaman kimsənin ağlına gəlməyən bir olay baş verib. Yolda silkələnmədən və ya hansısa naməlum səbəbdən meyit dirilib və məni hara aparırsınız sualı verərək hamını şoka salıb. Beləliklə, xəstəni Bərdə rayonuna aparıblar və dəvət olunmuş həkimlər. Kardioloq və nevropatoloq onun vəziyyətinin stabil olduğunu bildiriblər. Qeyd edək ki, xəstənin adı soyadı və olayın paytaxtın hansı xəstəxanasında yaşandığı barədə moderator azda dəqiq məlumat var, amma hələ ki, bu barədə ətraflı məlumat verilməsini məqsədə uyğun hesab etmirik. Ümid edirik ki, Səhiyyə Nazirliyi məsələyə reaksiya verəcək və yalnız bundan sonra oxucularımıza əlavə maraqlı məlumatlar verəcək.